Türkiye'nin yüksek vəzifeli hərbiçileri Bakıya gəlir. İyunun 3-də Bakıda Azərbaycan-Türkiye 13-cü yüksek səviyyəli hərbi diyalog iclası işinə başlayacak. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, iclasda Azərbaycan ilə Türkiye arasında təhlükəsizlik, hərbi, hərbi texniki, hərbi tibbi, hərbi təhsil, hərbi sənaye və digər sahələrdə iki tərəfli əməkdaşlığın hazırki vəziyyəti müzakirə ediləcək. Tərəflər hərbi və müdafiə sahəsində inkişaf perspektivlərini və əsas fəaliyyət istiqamətlərini də nəzərdən keçirəcəklər.